Yanımdan ötüşer yadlar, doğmalar. Çoxunu görmədən ötüb keçərsən, hərdən tuş gələrsən özgə baxışla, sən doğmanı yaddan baxıb seçərsən. Bezərsən yolların uzunluğundan, işə getməyə də həvəsin qalmaz. Birdən qara pişik keçər yanından, pozlar əhvalın, işin alınmaz. Evdəki qayğılar üzər qəlbini, dərdini bölməyə dost axtararsan. Qəribə baxışla süzərlər səni, insanlar içində sən darxarsan. Xəyallar uzağa aparar səni, bəzən avtobusda yatıb qalarsan, yanında bir qadın oyadar səni, yuxu arzuları yerə salarsan. Bitərsən ömrün yoxuşlarında, geriyə yumaq tək dığırlanarsan, tez-tez ildırımlar çaxar başında, beynin açıldıqca ağıllaşarsın. Sənə uzun gələr bu ömür yolu, cavabsız suallar üzər qəlbini. Həyatın boş qalar, ürəyin dolu, məzara daşıyar ömür sirrini. Məzara daşıyar ömür sirrini.